çəkir. Bayaqdan çəkmir. Qulləndi. Mən nə görürəm? Sən basacaqsan. Bizə nə? Sonra başlanır. Bizə də bu. Maşınçı gəlir qaldı. Ha, şakin gəldi qaldı. Hə. Necə çəkmə? Tam çəkin. Bunu da yaxşı. Üçü də bir başdı. Zəhrət deyir, hazır edir. Dayanda bir də qalənə stat çəkmişsiniz. Çəkmir bax. Çəkmir? Başdan çəkmir. Çəkmir. Nə, elə burası bəsdir, nə düşür vaxtı? Niyə belə şey edin? Bu taslı bostu yanında, uçmaya gəldi, özü gəldi oraya. Bagajı örtür, axılmadı çağırdı. Ona bak, dala qoydu.